səmimiyyət var. Yəni, heç ildir bir çox adam burada tanıyırıq və yəni, həqiqətən çox xoş mənzərədir ki, bir-birimizi bu cür dəstəkləyirik və inanıram ki, ən əsas səmimiyyət var burada. Yəni, bir ümid, bir inanc var. Bizə inandığınız qədər biz də sizə inanırıq və ümidlərimizdə gələcəkdə birlikdə bir çox şey görməyə niyyətliyirik. Mən çox uzatmadan istəyirəm müsahibələrə öz işlərini anlatır. Təşəkkür edirəm əvvəlcə sizə və sonra başlayaq. Bu kitabın tərcüməsinə əslində burada həmin insan burada yoxdur. İlkin mənə dəstək oldu. Mən sadəcə Twitter'da yazmışdım ki, belə bir kitab tərcümə etmək işim var və bunu kimlər çap edə bilər? İlkin də dedi ki, biz başlı olaraq bunu çap edə bilərik və beləliklə də biz başlayla birinci fəlsəfə seriyasından ilk kitabımızı çıxartdıq. Schopenhauer'ın özü haqqında biraz məlumat verim. Ola bilər, çoxunuz bilirsiniz artıq o gündür, amma bilməyənlər ola bilər. Schopenhauer Alman filosofudur, indiki Polşanın Dansk şəhərində doğulub, amma o vaxtı Dansk Rusiyanın bir şəhəri idi, ona görə də bir çox əslində Alman da orada yaşayır. Schopenhauer özü adətən pessimist filosof olaraq tanınır, yəni ki, kiməsə biraz fəlsəfə oxumuş və yaxud İtaliyası olan bilinə Schopenhauer kim bilirsiniz? Bizə şöyle depressiyada yazır, pessimist deyilməklə. Amma o insan yaşına görə Avropada öz dövrünün ən böyük filosoflarından biri olaraq düşünürdü. Çünki bir çox filosof magnum opuslarını, yəni ki, əsas kitablarını, baş əsərlərini 30 yaşından sonra yazırlar. Amma Schopenhauer ilk əsərini yazıb 30 yaşından öncə, çox cavan vaxtında, yəni ki, hələ bir universitet tələbəsi olan vaxtda, düzdür, ona sonradan əlaqələr deyib. Dünya, iradə və təsəvvür kimi əsəri onun ən əsas əsəridir və bu sırf bu əsərinə görə məşhur olur. Amma bu əsəri dünya olaraq Azərbaycanda çox az tanınır. Bilmirəm, onun əsasən depressiya, sevgi, qadınlar falan, elə ona görə tanıyırlar. Bu əlimdə tutduğum kitabına, Eristik dialektikanı çox daha öncələr, 1831-ci ildə yazıb, yəni ki, daha cavan olduğu bir vaxtlar. Bu vaxtlarda o həmişə professorlar, universitetdəki professorlarla və bu tələbə yoldaşlarına müzakirələr edib aparılmış və ona çox haqsızlıq olduğunu görüb, buna görə də həmin güya ki, onların tərəfini tuturmuş kimi bir eristik dialektika bir kitab yazıb. Dialektika sözü özü Aristotel belə bir tərif verir ki, dialektikaya. Dialektika müzakirələrlə, söhbətlə məntiqi həqiqəti tapmaq yoludur. Buna görə də əsrlər boyu Avropa fəlsəfəsində dialektika sözü ilə məntiq sözü bir tutulub. Amma Schopenhauer özü əslində bu kitabın adını dialektika qoymaq istəyirmiş. Amma deyir ki, artıq dialektika məntiq mənasına yədiyi üçün, elə başa düşürdüyü üçün mən bunun qabağına eristik sözünü də qoymaq istədim. Eristik sözü də eristikadan, Yunanca, yəni ki, necə deyirlər, təhqiramiz bir mübahisəyə, söyüş kimi bir şey. Eristik dialektikada, yəni ki, dialektikanın, diyalogun təhqiramiz forması. Amma elə deyilir ki, yəni qarşındakı insan onu təhqir edildiyini bilmir. Və daha sonra həmin buradakı kunskript deyilən qeydələri yazır. Əslində maddələr də var. Bəzi maddələr bir-birlərinə əlaqəlidir, amma yenə də ayrı bunları. Mən ona görə tərcümə edəndə o struktura dəymədim. Bunun əsərin özünə Alman dilindən tərcümə eləməmişəm, İngilisindən tərcümə eləmişəm. Amma struktur Alman dilindəki strukturdur, yəni Alman orijinal çapı. Yəni İngilisindəki çapında, türk dilindəki çapında əlavələr falan sondadır. Mən amma
Alman dilindəki struktur necəsə elə tərcümə edirəm. Bəzi ifadələr var ki, Alman dilində saxlanılıb. Yəni ki, əslində bunları qarşılaşdırma. Alman dilindəki versiyasından da istifadə edirəm ki, bunda mən Ankarada dil tarix coğrafiya fakültəsində oxuyuram. Orada Alman dili bölümündəki dostlarım kömək elədilər mənə. Amma istəmədilər ki, adları burada çıxsın. Dedilər ki, onsuz da 10-15 nəfəri hamımızın adı yerləşməz. Dedilər ki, elə sən azad ilə ver. Mən də onlara da çox sağ ol deyirəm, gözləri eşitməsələr də. Ona görə də indi kitabın əsas mahiyyətini belə başa salım. Kitab sarkastik bir dildə yazılır. Amma elə bir sarkastik dil ki, həm fəlsəfidir və söz altında məna çox axtarmaq lazımdır. Ona görə də bayaq yadıma salıb etsin. Mən elə bir qeydlər yazmamışam ki, Schopenhauer burada əslində bunu demək istəyir. Burada əslində bunu nəzərdə tuturam. Mən sadəcə olaraq müəyyən qeydlər qoyum ki, bizim normal oxucuya məlum olmayan təriqətlər, latinca sözlər var. Onları sadəcə olaraq qeyd olaraq tərcümə olaraq yerləşmişəm. Latinca və Yunanca sözlərin orijinalını saxlamışam. Çünki öz və əsər Alman dilində yazılsa belə, Latinca və Yunanca sözləri orijinal olaraq istifadə edib. O vaxtda termin olaraq elə birbaşa Latinca və Yunanca yazırlarmış və hər bir fəlsəfə tələbəsi Latinca və Yunanca demək olar ki, bilməliymiş də. Ona görə də mən də həmin o əsərin ruhunu saxlaya bilmək üçün onları Azərbaycan dilində tərcümə eləmədim. Amma qeydlərdə hamısının Azərbaycan dilində tərcüməsini vermişəm və belə düşünürəm ki, çox rahat başa düşülən bir dildədir. Schopenhauer özü burada bu kitabı yazanda hələ bu tipdə bir kitab, bu tipdə anlayışda Avropada çox yayılmamışdı. Yəni mübahisə aparanda təbii gələn bir neçə səfsətələr olur. Mən bu səfsətələri Schopenhauer arasında özü təyin edib, amma bunların çoxuna ad qoyub. Bunları çox daha sonlara İngilizcə fallacy, yəni bizim dildə səfsətə olaraq təyin ediblər. Səfsətə o deməkdir ki, yanlış argument. Yəni, kimsə səninlə müzakirə apararsa bir mövzuda, o adam səfsətələrdən istifadə edirsə, bu artıq o demək ki, nəticə, var olmaq istəyən nəticə həqiqət deyil. O sadəcə səni söhbətdə loru dildə sındırmaq istəyir. Sadəcə istəyir ki, sənin səhv olduğunu göstərsin. Əgər sən doğru olsan belə, o söz oyunlarını elə istifadə edir ki, sən insanların qarşısında səhv çıxırsan. Məsələn, ola bilər ki, bu auditoriyada heç kim fizikanı bilməsin. Amma mən Turgutla bir müzakirə aparıram. Ona elə bir iddia edərəm ki, məsələn, su 150 dərəcədə qaynayır. O məni səhv çıxarmaq üçün fizikanın qanunlarını, kimyanın qanunlarına keçməlidir və bu auditoriyada heç kim fizikanı bilmirsə, mən onu sadəcə ələ salmış oluram. Yəni, Turgut doğru olduğu yerdə səhv başa düşülür. Ona görə də auditoriyada onu səhv qəbul etdiyi üçün artıq müzakirədə o səhv çıxmış olur. Eristik dialektika budur. Yəni ki, haqlı çıxmaq sənətidir. Yəni, həqiqət, məsələ həqiqət deyil, məsələ məntiqi sonluq deyil. İnsanlar sadəcə olaraq müzakirə apararkən özünü necəsə sənə bir dominant yolla qəbul etdirməsidir. Mən deyən olmalıdır. Yəni ki, bunun da bir neçə səfsətələr öz içində ayrılır və bu səfsətələrin çoxu çox əvvəllər Aristotel tərəfindən yazılır, amma sistematikləşdirilmir. Schopenhauer'da hamısına bunların bir termin olaraq latinca adlarını verir. Argumentum ad hominem var, məsəl üçün şəxsə yönəlmiş bir səfsətədir bu. Argumentum ad hominem. Mən məsələn gəlib indi sizə deyirəm ki, Türkiyədə yaşamaq çətindir, gəlin Türkiyəyə
o saat kimsə deyə bilər ki, bəs sən özün Türkiyədə yaşayırsan 5 ildir, bunun üçün sənə demək haqqın yoxdur. Əgər o mənə deyirsə, o argumentum ad hominem eləmiş olur. Yəni ki, məntiqi bir müzakirəyə girmir mənimlə. Mənə də girə bilməlidir ki, mən doğru bir argument o vaxt yönələr ki, məsələn, sənin halın vaxtın yerində deyil, çox yaxşı yaşayırsan, bəs necə ola bilir ki, deyirsən ki, Türkiyədə yaşamır. Burada artıq elə səfsətələrdən danışılır ki, bir çoxu heç bilmirik biz səfsətədir. Ki, təbiidir, belə də olmalıdır. Argumentum ad hominem bunlardan biridir. Ad personam var, o da ki, insanın şəxsiyyətinə yönələn bir şeydir. Məsələn, mən xasiyyət olaraq çox bərbad bir insan ola bilərəm. Amma çox gözəl bir rəsm əsəri çəkmişəmsə, məni yenə də mübahisədə səhv çıxartmaq istəyənsəm, ya baxacaq, görəcək ki, rəsm əsərinə baxacaq, amma o rəsm əsərini qiymət verməyəcək. Hər şey, bunu çəkən adam əxlaqsızın biridir, bunun neyimizə lazım. Amma o adam yəni rəsmə dəyər verməyəcək, mənə dəyər verəcək, mənim şəxsiyyətimə, personama. Bu da bir səfsətədir. Bunun içində bir neçəsində hamısını demək istəmirəm, onsuz da azdır kitabımızın, amma əsas istifadə edirəm deyəcəm. Bir də Latinca tu quoque, yəni ki, sən də deyə bir səfsətə var. Məsələn, vaxtı ilə kimsə kommunist olursa və indi kommunizmi tənqid edirsə, ona qarşı çıxan biri deyir ki, bəs sən də vaxtı ilə kommunistsin də, nə oldu indi? Bu artıq olur tu quoque səfsətəsi. Yəni, o insana yenə məntiqi bir cavab vermir, argument gətirmir. Birbaşa yenə keçir onun tarixinə ki, sən əvvəllər belə olmuşsan, ondan olmuşsan. Amma o insan niyə kommunizmini atdı, filan. Bu məsələləri girmir. Birbaşa deyir ki, sən əvvəl onlardan olmuşsan. Və yaxud kimsə ola bilər ki, bir dövlət işində işləsin, amma hansısa məmuru tənqid edilsin, yenə deyirlər ki, bəs sən də onlarla işləyirsən də. Bu artıq yenə tu quoque səfsətəsidir. Yəni, eristik dialektikanın təməlləri bunlar. Və Schopenhauer burada elə dillə bunu istifadə edir ki, çox sadə şeylər də var. Adicə mübahisədə qarşı tərəfi əsəbləşdirmək, bu özü də bir eristik dialektikanın bir növüdür. Yəni, görürsən ki, artıq sən səhv olursan, başlayırsan onu zərif yerlərindən vurmağa, əsəbləşdirirsən, mövzuya sonra yayınır. Və yaxud bir mövzu barədə danışırsansa, o sənə geniş detalları ilə danışır və səndən buna cavab tələb edir. Kimsə tutalım ki, mənlə Nietzsche fəlsəfəsini danışırsa, o çox geniş, detallı, üst insan filan, nə qədər detalına girir, mənlə Nietzsche fəlsəfəsini danışırsa, və mən buna verməyə cavabım yoxdursa, amma yenə də söhbətdən çıxmaq istəyirəmsə, deyirəm ki, mənə görə deyil bu mövzu, yəni ki, mən bu barədə bir şey bilmirəm, gəl başqa bir mövzu işləyəcək. Amma halbuki mövzunu mən açmışam. Bu artıq dolaylı bir səfsətədir. Eristik dialektikanın əsas ünsürləri bunlardır. Bunun, yəni dediyim kimi, təkcə Schopenhauer'in kəşf elədiyi bir şey deyil bu. Bu sadəcə Schopenhauer, Aristotelin, Quintilianın, öz Seneca'nın öz fəlsəfi dilləri ilə, fəlsəfi yolları ifadə elədiyi bu anlayışları, qavramları, terminlərini onları çevirib bədii dilə ki, oxucuya daha rahat olsun, başa düşmək üçün. Düzdür, əvvəlində yenə terminlər var, hansı ki, bunlar üstündən keçə bilmədik, çünki vacibdir dialektikanı başa düşmək üçün. Yəni, hər nə qədər biraz bədiyə yaxın bir kitab olsa da, yenə də bir növbədə fəlsəfi kitabdır. Schopenhauer bundan sonra bir neçə daha kitab yazır, amma ən unikal olanı deyə bilərik ki, budur. Çünki digərlərin hamısı insanın təbiəti iləndir,
eşqdir, qadınlardır, depressiyadır, ölmək lazımdır, ayrı şeylərdən danışır. Amma eristik dialektika sırf öz gənclik dövrünün, yəni ki, indi bizim dövrümüzdəki yaşadığı problemlərin daha fəlsəfi bir yolla və daha bədii bir dillə anladılmasıdır. Adam ya professorundan dava edilmiş, sinifdə filan ki, mənə düzgün qiymət vermirsiniz. Professor da deyir ki, sən mənə başa düşməzsən filan. Sən gedib Kant oxumalısan, onu oxumalısan, bunu oxumalısan. Halbuki mübahisəyə dəxil olmayıb o vaxtı. Bu da həm professorlar ilə, həm də öz mübahisədə olduğu rəqibləri olan digər tələbələrlə onlar necə deyim, iç yüzlərini göstərmək üçün belə bir kitab yazır. Arada görürsünüz, bu Alman alimlərini filan da tənqid edir. Schopenhauer'in özü əvvəllər Kant və Platon oxumaq istəyirmiş. Kant və Platonun fəlsəfi yönü də adət, ənənə, əxlaq, dövlət. Platonun məşhur dövlət kitabı var, ya Respublikada deyilir, amma əsasən dövlət deklarasyonu olmuş. Əvvəl onu oxumaq istəyirmiş, amma daha sonra həmin bu eristik dialektika kitabını yazmağa başlayacağı ərəfələrdə həmin bu insanların, o vaxt ki, hətta filosofların, fəlsəfi müəllimlərinin, tələbələrinin geridə qalmışlığını görəndən sonra keçib Spinoza oxumağa, Kierkegaard oxumağa, yəni ki, onun da əslində müasir idi, amma daha əvvəl. Başlayıb o, artıq fəlsəfədə kök salmış, həmin o Kant bildiğiniz kimi fəlsəfədə çox böyük inqilab elədi bu dövr üçün və bir çox Rusiyanın, yəni o vaxt ki, əsas Alman dövləti Rusiyadır, Rusiyanın hakim dairələri Kant'a çox böyük önəm verirlər. Kant özü də Qdanskda qoruyub başa çatıb. Daha sonra Königsberg tərəflərdə, indiki Kaliningradda yaşayıb. Əsasən o dövrün filosoflarının ən güclüləri Kant sayılırdı, Hegel sayılırdı. Hegel və Schopenhauer eyni müasirləri oldu bir-birlərinin. Universitetdə leksiya deyəndə hamı gedirmiş Hegelin otağına, ona qulaq asırmış. Schopenhauer'in cəmi 200 dənə tələbəsi olub. Schopenhauer də əslində Nietzsche gətirməsəydi, yenidən yada salmasaydı, bəlkə də unudulub gedəcəkdi. O dərəcədə çox az bilinən biri olub dövrünə görə. Yəni ki, hətta bu qədər 30 yaşından əvvəl öz böyük əsərini yazmağına baxmayaraq, həm də düşünür ki, ətrafındakilərlə baxılır, bilirlər. Həmişə pesimizmlə falan yazıb bilirlər, amma Schopenhauer özünü yaşayan insanların ən xoşbəxtlərindən biri olaraq düşünüb. Çünki atası tacir idi, atasından nə qədər mal-mülk qalmışdı, istədiyi yerə gedirdi, istədiyi yerə yaşayırdı. Heç vaxt yəni ki, bu adam bir körlük çəkməkdə maddi olaraq. O yerdə həmişə özünü xoşbəxt hesab edib, amma belə əsərlər yazıb. Məhz eristik dialektika əsərini yazandan sonra dünyaya bir növ baxışı dəyişir və bu onun dünyaya baxışını dəyişən, yəni yaza-yaza adamın dünyaya baxışı dəyişib, Aristotel oxuyub, Aristoteldən çox təsirlənib, amma Aristotelin fəlsəfəsini heç vaxt tam qəbul edə bilməyib. Amma o yenə də Aristotellə Spinozanı özünün öncülləri var gördü. Fəlsəfədə belə bir şey vardır, öncüllər, yəni bir nəsil ağacı yaranır. Öncüllərin olur və davamçıların olur. Məsələn, Nietzsche Schopenhauer'in davamçısıdır. Schopenhauer özü Aristotel'in davamçısıdır, yəni özünü elə hesab edirdi. Yəni, fəlsəfədə belə nəsl ağacı deyirlər, elə bir şey var. Və bu kitablar yazıldıqca, həmin o insanların tələbələri o kitabları oxuduqca, daha sonra özləri də filosof olursa, bu nəsil ağacını yaradırlar. Karl Marx sözü, Hegelin
davamçısıdır. Marksın davamçıları Lenin. Ona görə də Schopenhauer fəlsəfədəki iki əsas qollardan birinin başında gəlir. Fəlsəfəyə bir tərəfdə Hegel dayanır, Marx dayanır, digər tərəfdə Kierkegaard dayanır, Schopenhauer dayanır, Nietzsche dayanır. Bu insanların dünyaya baxışları tamamilə fərqli olur. Bu dediyim Schopenhauer, Nietzsche və Kierkegaard əsasən nisbətən individualist tərəfdən yanaşıb, Hegel, Marx daha çox kollektivist tərəfdən sonra Batın imkanı var. Schopenhauer'də bu kitabı sırf individualın, yəni ki, fərdin cəmiyyət arasında, bir qrup insan arasında yaşadığı problemlər, qarşılaşdığı haqsızlıqlar, yəni biraz da öz təcrübəsindən götürərək yazıb və oxuyanda görəcəksiniz ki, bəlkə də burada yazılan bir çox şey həmin hilələr deyilir. Bir çox hiyələrin özünü siz lap uşaqlıqdan istifadə edirsiniz. Bəziləri nə olur ki, siz istifadə edilməsəz belə sizə qarşı çox istifadə ediblər. Məktəbdən evdə, dostlar arasında, hətta Facebookda, rəylərdə, ən çox da xəbər saytlarının oldu. Burada yəni məncə öz-özü tapacaqsınız, yəni bir növ düşüncə tərzimizin bəlkə dəyişdirdi, amma buna mən iddia edəməm təbii ki. Amma ritorikaya, yəni diyaloqlarınıza, müzakirələrinizdə yön dəyişdirə biləcək əsas kitablardan biridir. Belə, yəni ki, bir insan ritorikanı nə qədər yaxşı bildirsə, o insan müzakirələrdə bir o qədər müvəffəqiyyətli olur. Həm yəni dediyim, eristik haqlı çıxmaq barədə, həm də ki, özünü başa salmaq barədə ki, yəni, haqlısansa belə, elə özünü başa salırsan ki, niyə haqlı olduğunu başa salırsan. Eristik dialektika ama niyə haqlı olduğunu başa salmaq deyil, sadəcə haqlı olduğunu yeritmək və yaxud bir auditoriyanın qabağında elə görünmək. Məncə görər. Mən bir qısa bir əlavə edeyim. Bu Kierkegaard əslində Cavid adı ki, bu Schopenhauer'ın sırası dəstəsində və həqiqətən də bu individualist tərəflərinin Hegel'dən xüsusi bir şey oldu, onlara qarşı olur. Çünki Hegel həmin dövrdə yaşayın və onun dəstəsi ona pərəstiş edən tələblər daha çox idi və hətta Kierkegaard öz yazılarında qeyd edir ki, bu kollektiv düşüncə ilə bəzi məsələləri, bəzi şəxsi boşluqları, bu Heidegger'in atılmışdır fəlsəfəsində olan stil, yəni Kierkegaard'la Schopenhauer arasında müəyyən qədər fərq var. Çünki Kierkegaard daha çox idealist individualist idi, amma Schopenhauer daha çox materialist idi. Kierkegaard dindar. Ona görə hər ikisi biri metafizik boşluğunu, biri isə məişət boşluğunun tək nəfərin iş olduğunu iddia edir. Yəni burada bəzi hüquqi və cəmiyyət məsələlərini kollektiv üsulla həlləmək olar, amma şəxsi məsələlər var ki, elə bu kitabda yazılır. Orada məhz fərdin üzərində düşür məsələlər. Amma ümumiyyətlə fəlsəfə nə üçün lazım müsalını versək, Azərbaycanda demək olar ki, 2-3 fəlsəfə kitabı çıxarılıb, yəni Latın qrafikası ilə. Ondan əvvəl Kir əlifbasından müəyyən qədər çıxarıldı və demək olar artıq satışlarda çox az istənilir. Çıxarılan kitabların 90-95% ədəbiyyatdan ibarətdir. Qalanları biraz mənasız, mənə görə motivasiya ilə, yəni bir problemi həll eləmir, amma bu problemlərdən yan keçməyə öyrədən kitablar daha çox. Amma fəlsəfə nisbətən problemin özü ilə daha tez qarşılaşmağın üsulu bilinir və o üsuldan sonra isə o problemi bir şəxsi, daha sonra isə cəmiyyət tərəfindən necə həll etmək üsullarını dərin göstərir. Yəni, işin əsas məqsədlərindən biri ondan ibarətdir ki, ümumiyyətlə müzakirə mövzularını bu kitablar vasitəsilə nisbətən daha akademik tərəfə təhrik eləməyə, pravokasiya eləməyə. Yəni, mövzular daha çox, yəni 40 mövzular onsuz da tərəfindən ömür boyu ilə adam qaldırma mümkün olmayacaq, amma fəlsəfi bu qədər az olmamalı. Yəni,
müzakirələr bu qədər az müstəvidə olmalıdır? Mənim yaşdaşım var. Deməli, adlı dostlar çox, yəni su vasitəsi görə, yəni hamı üçün